Hər hal elə sualın o sonuncu hissəsindəki hissəyə cavab verim ki, bəli, hal-hazırda Azərbaycan hakimiyyətinin seçdiyi Rusiya ilə həddindən artıq çox yaxınlaşmaq, Belarusla həddindən artıq çox yaxınlaşmaq siyasəti Azərbaycan üçün də, Əliyevlərin özü üçün də çox təhlükəlidir. Həddindən artıq təhlükəli həddə qədər yaxınlaşırlar Rusiya ilə. Və biz onu görürük ki, Rusiyanın da iştahası bitmir. Rusiya əslində bizi elə ətrafında Belarus kimi görmək istəyir. Azərbaycan hakimiyyəti əlbəttə ki, ilk növbədə Azərbaycanın təbii sərvətlərinə Rusiyanı şərik etməməkdən ötürü çalışır ki, o maksimum öz avtonomiyasını saxlasın. Amma strateji məsələlərdə Rusiya ilə bir olsun. Amma Rusiyanın imkanı olduqca o caynağını daha dərinə keçirdiyib Azərbaycanı çalışacaq ki, Belaruslaşdırsın. Və sizin dediyiniz hadisələrin ikisi də Azərbaycan üçün təhlükəlidir. Əvvəla bu Xankəndində konsulluq haradan çıxdı? Xankəndində məyər Rusiya vətəndaşı yaşayır, yaşamır. Xankəndinin Azərbaycanın digər bölgələrindən hansısa fərqi var? Yoxdur. Nəyə görə Xankəndində Rusiyanın konsulluğu olmalıdır? Konsulluq hansı işlə məşğul olur? Rusiyanın vətəndaşlarının sənədləşmişlərinə kömək edir. Rusiyanın vətəndaşının bir nəfər də vətəndaşlığının olmadığı bir bölgədə Rusiyanın konsulluğu nə gəzir? Həmin konsulluq nə olacaq? Həmin konsulluq olsa bir olacaq kəşfiyyat yuvası orada, Xankəndində kəşfiyyat yuvası. İki olacaq ki, Rusiya bununla bizə, bütün dünyaya mesaj verir ki, Qarabağla bağlı söhbətlər hələ bitməyib. Hələ də Xankəndi digər Azərbaycan şəhərlərindən fərqlidir yəni. Biz onlar müvəqqəti kimi baxırlar, açığı Paşinyan hakimiyyətinə və indiki vəziyyətə onlar müvəqqəti kimi baxırlar. Mən elə baxmıram. Amma biz bunu saxlayaq, bizim necə baxmağımızı qoyaq qırağa. O önəmli olan bu saat onlara necə baxmaqdır. Onlar hesab edirlər ki, Paşinyan hakimiyyəti müvəqqətidir. Onlar biraz əvvəl danışdıq. Hətta Gürcüstanı orbitlərinə qaytarmağa hazırlaşırlar. Azərbaycanla tam bir yerdə müttəfiqdirlər. Və əgər Paşinyanı görürsünüz ki, hamımızın gözünün qabağında anti-Paşinyan qüvvələri ildən ilə böyüyür. Hələ də düzdür, Paşinyan hakimiyyətini devirə bilmirlər. Amma hələ də kim nə bilir ki, bir müddətdən sonra vəziyyət necə girəcək? Ona görə də onlar planlar qururlar. Mənim məsələn gözləntim başqadır. Mən hesab edirəm ki, Rusiya özü Ukrayna savaşında məğlub olacaq və bütün planlar suya düşəcək. Bölgə ilə bağlı, Cənubi Qafqaz azad olacaq. Mənim buna şübhəm yoxdur. Mən onların mövqeyini təhlil edirəm. Əziz həmvətənlər, ona görə çaşmayın ki, mən niyə belə danışıram? Mən onların mövqeyini təhlil edirəm. Onlar düşünürlər ki, bir müddətdən sonra Paşinyanı da devirərik. Oradakı vasallardan birini təzədən köçəriyan və ya onun bir əlaltısını gətirərik hakimiyyətə. Təzədən Qarabağ söhbətinə qayıdarıq. Baxın, ona görə Xankəndində hərbi baza saxlamaq olmursa da, heç olmasa konsulluq olsun. Həmin o konsulluq vasitəsilə oranı təzədən bir şeytan yuvasına çevirsinlər, orada kəşfiyyatı yerləşdirsinlər, yenidən deməli ermənilərin Qarabağa qayıtması ilə bağlı kampaniyaları eləsinlər, həmin oradakı güya o erməni tarixi mədəniyyət abidələri ilə bağlı şoular yaratsınlar, olmayan problemlər çıxarsınlar. Baxın, belə məqsədlər var Rusiyanın Xankəndində konsulluq açması ilə bağlı. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti özündə güc tapıb bundan imtina eləməlidir. Xüsusilə də Azərbaycan hakimiyyəti hətta heç Türkiyənin Şuşada konsulluğunu açmayıb. Onu belə faktiki belə deyək də imkan verməyiblər. Təxribat eləyiblər. Həmin konsulluğun açılması ilə bağlı açıqlamalar verilib, amma sabotaj edilib də faktiki. Konsulluq açılmayıb. Deməli Rusiyanın həm də Xankəndində konsulluq açmaq fikrinə düşməsi bütün dünyaya həm də onun mesajını vermək istəyir ki, Azərbaycan məhz mənim patronajım altındadır. Məhz mənimlə daha dərin müttəfiqdir. Kənarda elə bilirdiniz ki, güya bunlar Türkiyə ilə bir millət, iki dövlətdirlər, ən yaxın müttəfiqdirlər. Amma görürsünüz, Azərbaycan hakimiyyəti mənim yanımdadır. Heç Türkiyəyə imkan vermədi ki, Şuşada konsulluq açsın, amma mən Xankəndində artıq konsulluğumu açmışam. Bunun mesajını vermək istəyir bütün dünyaya və bir daha vurğulayıram ki, həm də gələcək üçün orada bir kəşfiyyat yuvası qurmaq istəyir ki, imkan düşən kimi Qarabağda münaqişəni təzələsin, ermənilərin Qarabağa qaytarılması ilə bağlı məsələlər qaldırsın. Və yeri gəlmişəm, burada dərhal bir mötərizə açıb qeyd edək ki, Azərbaycan hökumətinin səhərdən axşama qədər öz yandaş mediasına söydürdüyü
Avropa İttifaqı Ermənistana qrant verib ki, Qarabağdan Ermənistana köçmüş etnik ermənilərin Ermənistanda məskunlaşması, orada evinin, işinin olması üçün onlara pul versin. Yəni, onlar orada da məskunlaşsınlar və Qarabağa qayıtmaq söhbəti bununla bitsin. Baxın, ha, kimdir bizim müttəfiqimiz? Amma buradan İlham Əliyevin müttəfiq elan elədiyi Rusiyanın rəhbərliyi bizi imkan vermir Çobataqlıdan çıxaq. Yenə də Xankəndi ilə bağlı hansısa mübahisəli vəziyyət qalsın, orada Rusiyanın konsulluğu olsun və s. İkinci hissə sualınızda var. Bu da çox önəmlidir. Azərbaycanın Belarusla və ümumiyyətlə bütün antidemokratik ölkələrlə belə əlaqələri bizi xalq olaraq təhqir edir açıq. Fikir verin, Azərbaycana gəlib gedənlərə baxın. Bizim oturub durduğumuz dövlət başçılarına baxın. Rejimlərə baxın. Bütün dünyanın harada qeyri-demokratik rejimi varsa, heç fərq eləməz. Asiya olsun, nə bilim, Afrika olsun, Avrasiya olsun, harada ən təcrid olunmuş, beynəlxalq sanksiyalar altında olan, xalqlarını əzən, 30 il, 40 il hakimiyyətdən əl çəkməyən, harada bir hakimiyyət hərisi varsa, onlar mütləq Azərbaycan hakimiyyətinin dostu elan olunur. Onların hamısının cibinə pul qoyulur, banka hesablarına pul qoyulur, onlara güya sərmayə qoyulur. Gedib, nə bilim, Ucqar Kongoda kənd təsərrüfatı inkişaf etdirilir, kiminə asan xidmət yaradılır, kiminə demək neft ayırma zavodu tikilir, kiminə kredit verilir. Budur Azərbaycanın pulu, görün nəyə gedir əziz həmvətənlər. Və Belarus bugün dünyanın ən izqoy, ən təcrid olunmuş ölkələrindən biridir. Minlərlə sanksiya var üzərində. İndi o Azərbaycana elə belə gəlməmişdi ki, güya indi Belarusun prezidenti gəlib Qarabağa gedəndə nə olacaq? Ümumiyyətlə, Azərbaycan hökumətinin bu davranışı qeyri-ciddidir. Hamı qəbul edib, Ermənistan da qəbul edib ki, Qarabağ Azərbaycan ərazisidir. Heç kim bunu mübahisələndirmir. Başa düşürsünüz? Heç kim Qarabağın Azərbaycan ərazisi olmağını mübahisələndirmir. Bunlar hələ də gedib kiminsə cibinə pul qoyub gətirirlər ki, gedək Qarabağda sənin şəklini çəkir. Nə olacaq o Qarabağa gedəndə, getməyəndə? Qarabağa getməklə, Füzuliyə, Ağdama, Şuşaya getməklə, Şəkiyə, Göyçəyə, Lənkərana getməyin nə fərqi var? Ona görə də nəhayət Azərbaycan hakimiyyəti bu kompleksdən çıxmalıdır. Amma Lukaşenko üçün hava elənir ki, bizim gözümüzün qabağında o Rusiyadan nələr qopardı indiyə qədər. Rusiyadan üst-üstə 100 milyard dollara qədər o gəlir əldə eləyib. O elə-belə satmayıb Belarusun müstəqilliyini, suverenliyini Rusiyaya. Və Azərbaycanla əməkdaşlıqdan da qazanır. Bir də görəcəksiniz ki, hansısa embargo altında olan, sanksiya altında olan Belarus müəssisələri Azərbaycanda peyda olacaq. Azərbaycanların sonra şərinə düşəcək. Həmin o sanksiya altında olan obyektlər Azərbaycana gəlsə, Azərbaycan da onun zərərini görəcək. Azərbaycanın pulları ora gedəcək. Azərbaycana lazım olmayan mallar oradan alınacaq. Oradakı rejimi müdafiə eləməkdən ötürü. Və xüsusilə də hərbi baxımdan bizim bağlanmağımız. Baxın, Belarusdakı hərbi parada kim gedir? Rusiya gedir, Qazaxıstan gedir, Azərbaycan gedir. İndi Qazaxıstan açıq deyək ki, o lezvanın üstündə yeriyir də. Qazaxıstanın mən hesab eləmirəm ki, prezidentinin, hökumətinin ürəyi Rusiyayla bir yerdədir. Qazaxıstan bu yaxınlarda biz danışdıq. Böyük Britaniya ilə strateji tərəfdaşlıq sazişi imzalanmış. Avropa İttifaqı ilə strateji tərəfdaşlıq imzalanmış və Qazaxıstanı bütövlükdə ABŞ sərmayələrinə açmış bir siyasət aparır. Amma Qazaxıstanın ki, böyük əraziləri hələ də ruslar tərəfindən məskunlaşıb, 3 milyon hələ də rus yaşayır və kompakt şəkildə bütün şimal vilayətlərində 7000 kilometr sərhəddi var Rusiya ilə. Qazaxıstan ehtiyatla davranır Rusiyadakı bu imperiya ambisiyaları tamamilə məğlub edilənə qədər. Yəni, Qazaxıstan canının dərdindən yox deyə bilməyib. Amma Rusiya və Belarusdan ibarət olan hərbi parada Azərbaycanın hərbçilərini bu cür müqəddəs dava aparmış, bizim hərbçilərimizi aparıb ora həmin o parada iştirakçı eləmək nə deməkdir bu? Azərbaycanın milli maraqlarına zid hərəkətdir. Azərbaycanın ümumiyyətlə Rusiya-Belarus ittifaqı kimi bir mürtəcə birlikdə adının hallanması Azərbaycana böyük bir zərbədir.